السلام الحسين وعلى علي بن لو يعلم الناس اگر insanlar bilseydiler ma fi ziyaretin Hüseyin Hüseyin'in ziyaretine neler var min fazli lemma otu şövka üreyleri partiya dövendi Aşura günü İmam Hüseyin yığır insanları bir yerə. Ərbəyində. Sanki insanlar kimə oxşatmaq istəyir özünə ora getməyinə, xanım Zeynəbə oxşatmaq istəyirdi. Necə xanım Zeynəb özünü çatdırdı Ərbəyində, ya o il çatdırdı, o bir şey. Ramidan bir qan çölənək bir ağar mıyız bu cəzirdi Şurada Hüseyin yığır, Ərbəyində Zeynəb xanım yığır. Bir bacı, bir qardaş elə bir əsər yaradıblar ki, əsrlər keçir, o əsəri əsrlər silə bilmir tarixdən. Milyonlar yığışır. Hara gedir? İmam Hüseynin ziyarətinə. O qədər də fədakarlıq. Ayağı olmayan gedir, uşaq gedir, körpə gedir, yaşlı gedir. Qoca gedir, cavan gedir, hamı gedir, hara gedirsiz, gedir İmam Hüseyni ziyarət. Soruş başım bəlasını, bu qəm qosarxın cigərdə. Qoyan Hüseynim, soruş başım bəlasını, bu qəm qosarxın cigərdə. Bu da bir fədakarlıq. Soyulmuşam bu yolda. Ay qardaş, yorulmuşam bu yolda. Ayağı olmayan gedir. Ay qardaş, yorulmuşam bu yollarda. Uşaq gedir, körpə gedir. Yaşlı gedir, qoca gedir. Mən əradəllah ihil xeyr qazəfi fi qalibihi xubbəl Hüseyn və xubbə ziyarətihi. Kimə Allah xeyr nazil eləmək istəyirsə, yaşlılıq eləmək istəyirsə, laf belə düşüb sözü belə rahat deyib. Nəsə düz rəhmətin nazil eləmək istəyirsə, qazəfi fi qalibihi xubbəl Hüseyn və xubbə ziyarətihi. Hüseynin məhəbbətin qəlbini atar və Hüseynin ziyarətinə qarşı bir xüsusi məhəbbət qoyar. Gözüm ürək dayana bilmir, getmək istəyirəm. Hara? İmam Hüseyni ziyarətini istəyirəm. Sən neyinim, ürəyimin bazarını? Getmiş ama bir dəfə yine getmək istəyirəm. O məhəbbəti Allah'a buyurur ma min ahadin yawmal qiyama illa wa huwa yatamanna annahu zara al-Husayn qiyamət günü elə bir insan olmayacaq ki bu cümləni işlətməsin ki kaş mən də Hüseynin peyğəmbər ümmətindən kaş mən də Hüseynin zəvvarı olaydım çünki baxıb görəcək Allah necə bunlara ehtiram edir Gəl başa düşsün ki, Hüseynin ziyarətinə gedəndə evdən səni yola salanlar əhl-i beytdir, orada qarşılayan əhl-i beytdir, yolda səndən mələikə gedir, yolda sənə xidmət edənlər, bunu dərk edən insan ürək partlar. Bu bər dərk edən olur. Hem
Hacı İmam Hüseyin belə deyir. Deyir, mən öz zəffarlarımı bir-bir tanıyırım. Adlarıyla, ataların adıyla. Və istiğfar edirəm onlar üçün, Allahdan bağışlanmaq edirəm. Və bu azmış kimi atalarımdan da istəyirəm. Atam Əlidən, Rəsul-i Əkrəmdən onlar üçün istiğfar edirəm. Əgərli qardaş bəyan əgər bu cəmidəm. Və Hüseynin zəvvarıdır ki, hədisdə var. 100 nəfəri şəfaət edəcək qiyamət günü. Bunu Allah İmam Hüseyin zəvvarına verir. Əzadarına verir.